Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Malatya'da dağılmış binanın dağıntıları altında kalan 4 Azerbaycanlı tələbədən hələ də xəbər yoxdur. Sfera az xəbər verir ki, bunu Türkiyədə yaşayan Azerbaycanlı profesör Aygün Atar deyib. O bildirib ki, tələbələrimizin qaldığı binada iş gecədən səhərə kimi davam edir. Binadan çıxarılan meyidlər var, amma bizim tələbələrə aid deyil. Həm də həmin binadan səs gəlməsi xəbəri doğru deyil. Termal kamera istiliyə həssas olduğu üçün bütün canlıların siqnallarını verir. Təkcə insan deyil. Tələbələrimizin olduğu binada istiliyə həssas cihazın həyacan siqnalının verilməsinə səbəb binadan çıxan pişik olub. Professor ancaq 100% təsdiqlənən hadisələri çatdırdığını bildirərək bir müddət əvvəl gündüzün qardaşı Arzumanla da danışdığını deyib. Onlar da bizim kimi gözləyirlər.